44 günlük vətən müharibəsində Şuşanın azad edilməsi həm mənəvi, həm də strateji baxımdan Azərbaycan üçün böyük əhəmiyyət daşıyır. Müzəffər ordumuz şəhər ətrafında ermənilər tərəfindən qurulmuş xüsusi müdafiə zolaqlarını, möhkəm mühəndis istehkam qurğularını darmadağın edərək Şuşa qayalarına dırmanıblar. Sözün həqiqi mənasında şəhəri diş və dırnaqla azad ediblər. Məhz bu səbəbdən də Şuşa şəhərinin alınması Azərbaycan əskərinin zəfər dastanı hesab olunur. Onlar hələ də başa düşə bilmirlər ki, biz Şuşaya necə girmişik. Başa düşə bilmirlər. Başqalarından soruşur. Bəzən mətbuatda çıxır. Lakin nə vaxtsa başa düşəcəklər ki, bu da ayrıca tarixdir. Görünməmiş kişilik, qəhrəmanlıq, Azərbaycan xüsusi təyinatları və digər hərbi dəstələrin xüsusi təyinatların özünü qurban vermə tarixidir. Bugün artıq sirr deyil ki, hərbi əməliyyatlarda həmçinin sərhəd qoşunları, daxili qoşunlar, təhlükəsizlik xidməti, kəşfiyyat xidməti, Naxçıvan ordusunun xüsusi qüvvələri iştirak edib. Vahid komanda altında onların hər birinin öz tapşırığı var idi. Biz 44 gün ərzində ərazilərimizi xüsusi təyinatlıların böyük xidmətləri nəticəsində azad etdik. Orada təkcə uzun müddətli möhkəmlənmə deyildi. Həmçinin təbii relyef. Onlar dağa qalxmalı idi. Aşağıdan çıxmaq lazım idi. Şuşanın alınması ayrıca dastandı, epostu. Dünya hərb tarixinə öz damğasını vuran bu əməliyyat həm də süngü bıçağın top tüfəngə qalib gəldiyi bir mübarizədir. Bu mübarizənin qalibi isə xüsusi təyinatlı hazırlığa malik olmalı və qələbəyə ürəkdən inanmalı idi, necə ki bunu Azərbaycan əskəri edib. Azərbaycan əskəri Şuşanı demək olar ki, cənab prezident dediyi kimi, düşmənin ağır silahlarına qarşı, tanklarına qarşı yüngül silahlarla, bıçaqlarla dağlara dırmaşaraq Şuşanı azad etdi. Öz qəhrəmanlıq sərnaməsi yazaraq və demək olar ki, Şuşanın azad edilməsi Azərbaycanın hərb tarixini qızıl səhifəsi kimi saymaq olar. Şuşa döyüşləri bir daha Azərbaycan ordusunun gücünü və qüdrətini göstərdi. Xüsusi təyinatlarımızın peşəkarlığı və mərdliyi bütün dünyaya səs saldı. Şübhə yox ki, gələcək hərb dərsliklərində bu əməliyyata xüsusi yer veriləcək. Hətta bir çox ölkələrin aparıcı hərbi mərkəzləri Şuşa döyüşlərinin sirlərini açmaq üçün araşdırmalar aparır. Dünyanın 21-ci əsrdə belə döyüşlərə şahidlik etmədiyini söyləyirlər. Şuşanın azad olunması həm də bütün torpaqlarımızın azadlığı və Azərbaycanın mövqeyinin həmin ərazilərdə möhkəmlənməsi deməkdir. Şuşanın Azərbaycan üçün əhəmiyyətini hələ 2020-ci ilin oktyabr ayında döyüşlərin qızğın getdiyi günlərdə Prezident İlham Əliyev xarici media nümayəndələrinə verdiyi müsahibə zamanı vurğulamışdı. Mənim üçün hər bir köyün dəyəri, qiyməti o biri köylə müqayisədə, o biri şəhərlə müqayisədə eyni də bərabərdir. Ancaq siz də yaxşı bilirsiniz ki, Şuşanın Azərbaycan xalqının qəlbində xüsusi yeri var. Bu bizim tarixi şəhərimizdir, qədim mədəniyyət ocağıdır. Şuşa Azərbaycan xalqına bir çox istedadlı, dahi şəxslər bəxş edibdir. Və əlbəttə ki, Şuşasız bizim işimiz yarımçıq olar. Düşmən üçün bu çox böyük məğlubiyyət. Məhz Şuşanı itirdikdən sonra separatçılar başa düşdülər ki, müharibəni artıq məğlub durumdadılar və artıq kapitulyasiya aktına imza atmadılar. İndi isə birinci növbədə biz belə deyək, Şuşanı bərpa etməliyik, birinci növbədə əhali Şuşaya köçürülməlidir. Düzdür, Ağdam, Zəngilan, digər şəhərlərimizdə bərpa olunmalıdır. Amma ilk növbədə mən düşünürəm ki, Şuşa və Hadrutda diqqət yetirməliyik ki, yəni ermənilər öz ətrafında Azərbaycanlılar yaşadıqlarını hiss etsinlər və birinci növbədə biz Dağlıq Qarabağda nisbəti, əhalinin nisbəti Azərbaycanlıların xeyrinə dəyişməli. Üstəgər Şuşada bu il dövlət başçısında qərarına iki böyük tədbirimiz keçiriləcək. Xarı Bülbül Festival və Vaqif Poeziya günləri. Məsələn, buna görə də Füzuli Hava Limanı sürətlə inşa ediləcək. Gələn qonaqlar məsələn Füzuli Hava Limanı üzərindən Şuşadakı bu toplantılarda bu
beynəlxalq tədbirlərdə iştirak edə bilsinlər. Azərbaycanın mədəniyyət beşiyi, Üzeyrin, Bülbülün, Xan qızın Atavanın ocağı olan Şuşa öz unikal təbiəti, Cıdır düzü, İsa bulağı, Xarı Bülbülü ilə də seçilir. Şuşanı Azərbaycanın musiqi konservatoriyası adlandırırlar. Şuşa öz təbiətinə görə, özünün havasına görə dünyanın ən nadir məkanlarından biridir. Hətta İsveçrə dağları belə Şuşanın dağları, Şuşanın havası ilə müqayisəyə gələ bilməz. Amma Şuşa bizim anım yerimizdir. Bizim fəxr etdiyimiz qürur mənbəyimizdir. 1992-ci ilin 8 mayında Ermənistan işğalçı qüvvələrinin zəbt etdiyi Şuşa şəhəri, Qarabağın baş tacı 28 il 6 ay sonra 2020-ci ilin 8 noyabrında işğaldan azad olunub. Şanlı Azərbaycan ordusunun bu möhtəşəm zəfər xəbərini Prezident Ali Başkomandan İlham Əliyev Şəhidlər Xiyabanından xalqımıza müraciətində elan etdi. Dövlət başçısı həmin gün çıxışını bu sözlərlə tamamladı. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.